Salam, hər vaxtınız xeyir olsun. Qışda yeməklərin yanının vaz keçilməz olan pərpətön turşusunun hazırlanmasını bölüşürəm sizlərlə. Gördüyünüz kimi pərpətönləri təmizcə bol-bol su ilə yumuşam, sonra isə belə irili formada doğrayıram. Belə bu şəkildə doğradıqdan sonra qabın içərisinə təkrardan əlavə edirəm. 2 diş sarımsağı da gördüyünüz bu şəkildə xırda-xırda doğrayıram. Əslində istəsəniz sarımsağı heç doğramaya da bilərsiniz. Bankanın içərisinə 2 ədəd dəfnə yarpağı yerləşdirib, biraz sarımsaqlardan əlavə edib, doğradığım pərpətönləri bankanın yarı hissəsinə qədər əlavə edirəm. Sonra isə biraz daha sarımsaq əlavə edirəm. Qalan pərpətönləri də içərisinə yığıram. Ən sonda üzərinə qalan 1 ədəd dəfnə yarpağını əlavə edirəm. Qalan sarımsaqları da töküb, gördüyünüz kimi tumistiyotdan da əlavə edirəm biraz. 2 çay qaşığı duz əlavə edirəm. 1 armud stəkanı üzüm sirkəsi əlavə edirəm və banka tam dolana qədər qaynanmış halda olan isti su əlavə edirəm. Ən son olaraq təzə qapaqla da bankanın ağzını möhkəmcə sıxıram ki, içərisinə hava keçməsin. Biraz salxalayıram ki, içərisindəki duzu tamamilə ərisin və budur artıq pərpətön turşumuz qış üçün hazırdır. Bu şəkildə qışa qədər sərin bir yerdə saxlaya bilərsiniz. Çox ləzzətli alınır. Siz də mütləq hazırlayıb dadına baxın bu qış.